Doğrudan mən elə bir zətlər eşitmişəm, hə. Da oruc ağız istəmirəm, imanım yandırma. Bax bizdə də var elə də, ha. Hə. Vallahi deyənlərin söz deyir, oğlan gedib işə, gəlib görüb bir dənə sibili yoğun ödə. Hə, bəs demə. Ben həmə gəlib deyəcək mənim qızımı filan kəslə tutdular. Sən də məndən betər sadan ya. Hə. Yo mən elə səbzi parçalayıram. Hə, sabah qızları çağırmışam iftara. Yo gəlin yo, hələ dayanmışam görüm heç gəlin məni çağırır ya yox. Ki çağırda o bərnaməyə baxır ay tərəf ölüblər gediblər o dünyaya gətirib. Vik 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 görürəm bir sən Allah. Yox baba Allah canıma qurban olub nəmə qorxusu, nəmə biz nəmə birini qıçına keçmişik, birinə əziyyətimiz olub. Vallahi da nəmə də qorx. Yox. Xoп get, get, get elə azan ver. Səninki də qəbul olsun, Xudahafiz. Sufra başında dua elə.